Tovuz rayonunda bəzi kənd yollarının yararsız vəziyyəti sakinlər arasında ciddi narazılıqlar yaradır. Yolları bərbat vəziyyətdə olan yaşayış məntəqələrindən biri də rayonun düşmənlə təmas xəttində yerləşən Ağdam kəndidir. Kənd sakinləri 5-6 kilometrlik yolu 15 dəqiqə getməli olduqları halda 25-30 dəqiqə qət etdiklərini deyir. Ağdam kəndində kənd yollarının və kənd arası yollarının bərbat və acınacaqlı vəziyyətdə olması kənd sakinlərinin haqlı olaraq narazılığına səbəb olub. Asfalt vurmağa düzdə buna çapmaq lazımdır, nə yoğunmaq lazımdır. Asfaltçı vurmaq lazımdır ki, camat rahat gəlib keçsin. Hansı problemlə yaradır bunu yaradır bu sakinlərə? Problem toz torpaqdır, ondan sonra maşının rahatçılıqdır, vaxt məhdud adlıq əmələ gətirir. Özünüz gözəl görürsünüz, dana. Taksi də çağırırıq, gəlmir Allah haqqı. Yola görə gəlmirik də, maşın dağılır, yəni zavcas bahadır, yol yancıcaz. Yolumuz 6 kilometrdir, tozdan buraya. Sovet devləti döşədi, qırıq söküş, nə varsa od. İndi xəstəmiz olur, hamımız millətik. Eli, obay, aile. Bunun biri var, 15 dəqiqə yaparsan, o xəstənə də ölməyə. Biri də var, yarım saat, 2 saat. Həm də ki, bu yola baxır, baş öndürüm, ona görə qiymət alırlar. Birinci maşın gəlir, 1 saat edəsə, məsələn, saat yarıma, 2 saat edir. Tovuz rayonunun Qaraxanlı, Qədirli, Almərdanlı və əmin ərazidə məskunlaşan bir neçə kəndin yolları da eyni aqibəti yaşayır. Sonuncu dəfə bu yollarda təmir bərpa işləri sovetlər dönəmində aparılıb. Mövcud vəziyyət daha çox sürücüləri narahat edir. Onlar bir ay ərzində bir neçə dəfə avtomobillərini təmir aparmaq məcburiyyətində qalırlar. Burada qohum var, onların evlərinə gedir, yancaq hər gəldikcə yollara çox əziyyət çəkirik. Maşınımız çox. Deyince deyilir, xadavoy deyip xadavoy deyirik, xarab olur, gedir ustanın yanına her dəqiqə, bu kəndə gəlib, getdikcə gedib onu yoxladırıq. Ancaq yaxşı olardı ki, buna bir əncəm eləyidilər. Yol olmaz dərəcədə, 6 kilometr yol, 6 kilometr yol. Niyə asfaltlanmasın? Dağların, o qanlı dağının başı asfaltdır. Bütün Gədəbəyrək onun, harası var, Talsun özünün. O dağ kəndlərinin hamısı asfalt, ancaq burayı. Maşında nə var ki, hamısını silkəliyi xarab edir bana, sıradan çıxardı. Təbii ki, rahat yol başqadır, asfalt yol başqadır, torpaq yol başqadır, qorumtalı yol başqadır. Elən gitmə, yalan kimələr də olur. Təbii ki, onu heç deməzlər ki onu. Ləngimələrin adı yoxdur, sayı yoxdur. Gördüyünüz bu yol Tovuz rayonunun Almardanlı, Xatınlı, Qədirli və ümumiyyətlə bir neçə yaşayış məskəninə gedən yoldur. Bu yolun acınacaqlı və bərbat vəziyyəti sakinləri həddən artıq narahat edir. Ən çox narahat olan isə təbii ki bu yolla işləyən sürücülərdir. Sürücülərin sözlərinə görə 10 dəqiqəlik yolu ən azı yarım saada qət edirlər. Məsələ ilə bağlı bir neçə dəfə Tovuz rayonu 25 saylı yol istismar idarəsinin rəisindən münasibət öyrənmək istəsə də qurum rəhbərini yerində tapa bilmədi. İdarənin İstehsalat şöbəsinin rəhbəri Arif Həsənov isə bildirdi ki, sözü gedən yolun istifadə müddəti çoxdan başa çatıb. Bu Tovuz yuxarı üçlü Ağdam avtomobil yolunun, o da hələ Sovet hökuməti vaxtlarından qara örtük tikilib, o da soruq sürücbasını başa vurub qutarıbdır. Amma onun davamı olaraq asfalt beton örtük çəkilməsi o investisiya proqramına daxil olub nazirliyin. O maliyyə çətinliklərinə əlaqədar o yolun təmiri dayandırılıbdır. Bəs Qaraxanlı Qədirli kəndində? Qaraxanlı kəndinə gedən o bizdə... Orada 45 kənd olur. Elədir, amma əsas o yol bizdə Xatınlı kənd avtomobil yolda adlanır. Yəni Xatınlı kəndinin girəcəyinə 3 kilometrdir. Həmin yolda bu 2015-ci ildə proqrama salınıb, yəni dövlət proqramında var. Cəbir Məmmədov, Kamran Əskibaralı, Rüfət Tağıyev, Səs TV, Tovuz.